Cəmi 45 min manat ilkin ödənişlə. Qanuni 2 otaqlı, kupçalı, super təmirli mənzil təqdim edirəm sizlərə. Mənzilimiz yerləşir Xırdalan şəhərinin tam mərkəzində, Kristal Abşeron 1 yaşayış kompleksində. 2 otaqdan ibarətdir, 62 kvadrat metr, yəni qanuni 2 otaqlıdır. 45 min manat ilkin ödənişlə, gördüyümüz bütün əşyaları ilə birlikdə bu mənzili alıb köçüb yaşayırsınız və aylıq 613 manat ödəmək şərti ilə mənzilin ümumi şirkətə borcu 52 min manat qalıb. Yəni, hazır mənzil, köç, yaşa. Bina 12 mərtəbədən ibarətdir, mənzil yerləşir 5-ci mərtəbədə. 62 kvadrat metrdən ibarətdir, sənədi kupçadır. Satış şərti ideal variantdır. Yəni, bugünkü günə görə çox gözəl, əla, əlverişli variantdır. Kupçalı, hazır kredit, bütün əşyaları ilə birlikdə. Dəyərli izləyicilərim, əgər sizin də belə gözəl mənzilləriniz, evləriniz varsa satışda, buyurun bizimlə əlaqə saxlayın, biz sizə onların satışında köməkliyi göstərək. Mənzilimizin ümumi qiyməti 97 min manat təşkil edir. Yəni, kredit bitdikdən sonra bu mənzil sizə 97 min manata başa gələcək. Bu da o deməkdir ki, bugünkü günə görə ən ideal təkliflərdən biridir. Hazır, gir, yaşa və əşyaları ilə birlikdə satılır.